Türkiyədə polislərlə terrorçular arasında atışma olub. Qırmızı bültenlə axtarılan PKK üzvü öldürülüb. Türkiyənin Mardin şəhərində hüquq mühafizə orqanlarının əməkdaşları ilə terrorçular arasında atışma olub. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya X-da yazıb. O bildirib ki, Artuklu rayonunda keçirilən Gürz 19 əməliyyatı çərçivəsində Ramazan Aktaş adlı PKK KSK nümayəndəsi polislərə müqavimət göstərib və o atışma nəticəsində öldürülüb. Paraşin Bedrankod adlı terrorçunun qırmızı bültenlə axtarıldığı bildirilir. Məlumata görə əməliyyat axtarış tədbirləri nəticəsində 1 M16 avtomatı, 1 AKİZ avtomatı, 5 ədəd M16 avtomatının darağı, 5 ədəd AKİZ avtomatının darağı, 4 əl qumbarası, 2 powerbank, 3 durbin, 1 bel çantası, 1 diktafon, 1 əl fənəri və digər ləvazimatlar ələ keçirilib. Ali Yerlikaya bildirib ki, terrorçulara qarşı mübarizə qətiyyətlə davam edəcək.